Bir zamanlar el obamızın şənliklərinin, qurulan mağarların yaraşığı, el ağsaqqallarının qol qaldırıb oynadığı tulum havaları hələ də dədə-babalarımızın yaddaşında xoş xatirələr kimi qalıbdı. Şimali və Cənubi Azərbaycanda Naxçıvan, Muğan, Qarabağ, Laçın, Qazaq Tovuz bölgələrində olduqca yayğın olan tulum musiqi aləti xalqımızın milli musiqi alətləri sırasına aiddir. Bu alət xüsusi dəqiqliklə soyulmuş heyvan dərisindən həssaslıqla usta sənətkarlar tərəfindən hazırlanır. Tulum qədim türk sözü olub, dolmaq, doldurmaq mənasını verir. Hal-hazırda bu alət daha çox Naxçıvan Muxtar Respublikasında xalq sənətkarları tərəfindən ifa edilir. Türkiyənin Rizə, Artvin, Ərzurum və Bayburt bölgələrində qədim musiqi aləti kimin ifa edilir. Tulumun çox qədim tarixi var. Onun müxtəlif növləri Avropa xalqları arasında geniş yayılmışdır. Lazlarda cuda, Bolqarlarda cida, Qaqauzlarda cayda, Makedoniyalılarda cajde, Gürcülərdə qudasviri, Ərəblərdə cayta, Azarlarda şiponi deyə adlandırılır. Musiqi şünas alimlərin araşdırmalarına görə bu alət xaçlıların Avropaya səfəri zamanı yayılmağa başlamışdır. Tulum işlənilərək yumşaldılan keçi və quzu dərisindən hazırlanır və ona tuluq şəkli verilir. Yeri gəlmişkən bu musiqi alətini hazırlamaq üçün keçi və quzular xüsusilə seçilərək dəriləri peşəkar qəssəblər tərəfindən çıxarılır ki, zədələnməsin. Ermənilər tulumu müxtəlif vaxtlarda Parkapsik adı ilə dünya incəsənətinə öz musiqi aləti kimi təqdim etməyə çalışsalar da, heç bir tarixi fakt və sübutlar tapmadıqları üçün bu cəhdləri baş tutmamışdı. Çox maraqlıdır. Bütün olaraq soyulmuş heyvan dərisinin iki ayağı çox dəqiq bağlanmalı, digər iki ayağı birinin içinə. Üflənmək üçün sümük və ya qamış tıxaclı boru qoyulur. Digərinə isə musiqi çalmaq üçün cüt boru bərkidilir. 260-280 mm uzunluqda olan gövdələrin üzərinə 7 dəlik açılır ki, ifaçı istənilən səsi çıxara bilsin. İfaçı hava ilə doldurulmuş tulumu qolunun altında yüngülcə sıxaraq hər iki əlinin barmaqları ilə dəlikləri açıb bağlamaqla istənilən səsi çıxararaq musiqilər ifa edir. Borunun birində mahnının musiqisi çalınarkən dəmkeş rolunu oynayan ikinci boru isə musiqinin tonuna uyğun səslər ifa edir. Tulum əslində solo musiqi aləti olsa da, bəzən balabançılar dəstəsi ilə bərabər musiqilər ifa edir. Həm yerlimiz Şahbuzlu Cəbi Əhmədov, Rizvan Quliyev, İman Quliyev Azərbaycanda ən məşhur tulum ifaçıları kimi yaddaşlarda qalıbdır.